Əziz tamaşaçılar, salam. Mən İrəc Rizayəm. Ayrəş Nasiri mənə bugün köməkliyin eləyir. Bu bərnaməni sizə təqdim eləyə. Bərnaməyə həmbəsik insanı Müsir İbrahimdən dəvət eləmişik. Bugün bizlə ola, tıpkı məmul, Müsir İbrahim Dəbiri Komitəyə Azərbaycan Hizbi Komitəsi Kariyəri İranla bugün mövzudun bərdəsi eləyəcəyik. Bugün 23 Murdadır, 1397-dir və bugün bərnaməni ixtisas vermişik. İl dönümün zəlzələ ki, ittifak düşmüşdü 6 il bundan qabaq təqribən. Azərbaycanda şəhər, bəzi şəhərlərində əlcümlə Əhər, Vərzqan, Həriz, Şəbistər, Sərab, Cülfa, Kələbər və Təbrizdə ki, bu zəlzələ bahis oldu ki, çoxlu insanlar canından əldən verələr. 306 nəfər canın əldən verdi bu zəlzələdə və 5000 nəfər yaralanmışdı təqribən. Nüruha imdad buna gəlmişlər, Azərbaycana çox geç gəlmişdilər və bahis oldu ki, teydadı ölüm və canından əldən verən insanlar çox amarı yuxarıya geçsin. Qabaqda zəlzələ İranda ittifak düşmüşdü və bu amar qoşduşudə və ölüm çox yuxarıdır. Hər zəlzələ ki, ittifak düşür ki, işarəyə eləyə bildik Bəmin zəlzələsinə ki, dər əz 50-36 ta 50 min nəfər canını əldən vermişdi və Rudbarın zəlzələsinə ki, 1369-da ittifak düşdü, təqribən 500 nəfər, bağışlayın, 336 min nəfər canın əldən vermişdi. Əm qəbul eləyək ki, bu zəlzələlər ki, ittifak düşür, amarı qoşdaşıq, amarı canının əldən verdiyini yuxarıdır. Bu morddə gərək söhbət eləyək Müsir İbrahimliyə görə nə illətlər bahis olur. Müsir İbrahimi, bərnami həmbəsi insanı xoş gəlmişsiniz. Çox məmnun. Müsir İbrahimi, müqəddəmi ilə ki, mən dedim, qəbul eləyək ki, amarı qoşdaşıq və canın əldən verdiyini yuxarıdır. Vəli bu tərəfdən də zəlzələ, sel, bu cür şeylər təbii bir ittifaklardır ki, camiədə düşür və hər yerdə ittifak düşə bilər. Siz niyə fikir eləyirsiniz? O cür ki, mən müddələyəm, fikir eləyirsiniz, dövlət amili əsli bu quşlardır və nəxşi var. Niyə mütəqsiz buna? Hər şeydən qabaq, mən tamam o nənələrə, dədələrə ki, biləxir 6 ilmindən qabaq uşaqların, əzizlərin əldən verdilər, səmimanə təsliyyət deyirəm. Xob, zəlzələ təbii bir şeydir. Zəlzələnin qabağını almaq olmaz. O təbiidir, roşəndir. Bəli, zəlzələnin nəticəsi ictimaidir, siyasidir. Sadə dəlil budur ki, Japonda olan zəlzələ olur, münəzzən zəlzələ olur, Japonda hər il zəlzələ olur. Hətta qudrəti Vərzqanın zəlzələsindən çox zaman daha artıqdır. Hətta bir nəfər ölmür. Bir öy yerə yatmır. Niyə? O camiədə biləxərə dövlət və mərdüm təlaş ediblər zəlzələnin müqabilində saxtumanları ziddi zəlzələ düzəldələr və ədən görürük ki, texnoloji bu imkanı verib, əgər biləxərə camiənin budcəsinin bir bəxşi ixtisas verilsə, qudrətli zəlzələrin müqabilində də insanlar canlarını əldən verməzlər. Bunu Japon əlan qəşə görsədir. Ayrı yerlərdə də biləxərə bu cür vəziyyət vardır. Bəli, o məmləkətlərdə ki, hükumət İslami kimin hükumət başlarının üstündədir, o məmləkətlərdə dediyin kimi ilə amarları dedim, vaqəən Rudbarın, Təbəsin, bunların çox əslən böyüdür. Vərzqanda da teydad, əvvələn Vərzqanda amarları düz demədilər, bəlli dərdi. Vərzqanda məsələn, Vizarət-i Behtaş Calibdir, amarı 306 nəfərdir. Sazmanı Müdiriyyət Bohranın amarı 250 nəfərdir, Calibdir. Pezeşki Qanunun amarı 169 nəfərdir. Yəni, iki dənə amarın ortasında 150 nəfər fərqlidir. Vəli sonra Hilal Əhmər eləm elədi, 16 min mərasimi tərhim varmış. İstəyirəm deyən, hükumət əslən hətta amarı da düz demir. Hələ bundan keçək. Vəli zəlzələ təbiidir, vəli əvaqibi qətən ictimaidir və siyasidir. Bəstəliyə var buna ki, o camiədə nə qədər o camiənin imkanatın, budcəsin ixtisas veriblər zəlzələnin müqabilində dayanmaq üçün, zəlzələnin müqabilində insanlar canların əldən verməmək üçün nə eləyiblər, nə işlər görüblər. Zəlzələdən qabaq nə işlər görüblər. Bunu da deyim, hər zəlzələdə həm zəlzələdən qabaq, həm zəlzələnin zamanında, həm zəlzələnin sonrasında nə iqdamat olubdur o camiədə, hər üçü mühümdür tələfat rabitəsində. Zəlzələdən qabaq roşəndir, öylər gərək düzələ. Öylər məlumdur o camiədə ki, tamam fəsad, oğurluq hakimdir.
o camədə ki, tamam kullən oğurluqdır, fəsaddır. O camədə bəllidir ki, öylərdə bərəsas, məsələn, böyük standartlarla düzətmirlər, roşəndir. Bundan sonra tamam kətlərdə İranlı bilirik ki, amma əksəri kətlərdə, əksəri fəqir qismətlərdə öylər çiğ kərbiyinəndir, kamilən bəllidir. Hər zəlzələ ilə hətta 6 dərəcə ilə yox, 6.5, hətta 5 dərəcə ilə, 4 dərəcə ilə öylərdə digərlər insanların başının üstünə. Vərzğanda ölüm azıdır nisbət o biri xəbərlə bərən ki, saat 4.5-də idi zəlzələ. Və çoxları hələ yerlərdə idilər, əkinçi idilər çoxları, yerlərdə idilər. Ona görə və əllə həmin zəlzələ axşam olsaydı yatmaq zamanı qətən tədadı 100 bərabər ola bilər. Daha sonra istəyirəm deyəm ki, zəlzələ təbiidir, bəli faciəsi ya faciəsinin adı nə qədərdir, nə qədər vəsi surətdir, kamilən mərbutdur buna ki, o dövlət, o hökumət nə cür vəsilə insanlara yetişir. Dəqiqən, həmin cür ki, işarə elədiniz ki, zəlzələdən qabaq o həffarilər, həstəyə bombları imtihan eləmək. Bəli, bağışlayın, mənim yadımdan dedim, 3 dənə cəmbəsi vardı, biri qabaq, biri zəlzələnin içində. Sən özün işarə elədin o müqəddəmədə ki, 6-7 saatdan sonra təzə imdadgər yollamışlar. Hər zəlzələdə o 6-7 saat əslən həyati məqtədir. 6-7 saatdən sonra hələ yollamışdılar ki, o da düzdür, onu da özləri elam eləmişdilər. Vəli bir gündən sonra elam elədilər ki, imdad tamam qutarıbdır, hər şey biləxərə qutarıbdır. Vəli 4 gündən sonra yerin altından çıxardırlar, uşaq çıxardırlar və arvad kişi çıxardırdılar. Xob, yəni o günlər ki, həyati idi, hükumət İslamı heç görmədi. Nə tənə heç görmədi, deyirəm, zəlzələdən sonra mühümmidir nə iqdamat ola. Hətta çox dövlətlər elam elədilər, sizlə kömək eləyələr. Dövlətlərin köməyini qəbul eləmədi. Çün bilirdi Cəlallə görəsilə İranda nə vəziyyətdir. Hər şeydən mühüm cəmaət o zaman. Cəmaət həmbəs əl-ələ verdilər, vaqən tamam İrandan töküldülər, kömək eləyələr. Onun da qabağın niru intizamı alır, çün qorxurdu orada usiyan ola, şuhruş ola. Həmancə ki, dedir, çoxlarını dəhşir elədi. Dəhşir elədi. Gəlmişdilər, kömək eləyələr və müşəxəsən. Vəhşəti şuruşdan dedir. Qorxurdular, kamilən qorxurdular. Bəs məxfi saxlamağı şeylisiz nə məxfi saxlamağı dəqiqən buna. Əvvələn amar verin, bərən ki, amar versə daha mərdum artıq mütəvəccüh olacaqlar. Hükumət burada nə nəxşi var? Bu ölümlərin dərbağa əsli qatili zəlzələ dər. Hükumətdir. Bəlli digərə xəbəri düz deməyə. Bu da mühüm bir şey. Çox bir, ikimincisi, vəxti xəbər düz münəqs olmur, bəllidir ki, imkanat və kömək də düz sazman verilə bilməz. Və hər şeydən mühüm, mərdum vaxtən istəyirlər kömək edirlər, vəli qabağın alırdılar. Neçə dənə leşgər yollamışdılar, çün bu cinayətkarların başında olan Xamenei 3-4 gündən sonra zahirən istəyirmiş yədə o tərəfə. Gözlədər ki, zahirən mərdumin fikrin nədir? Böyük qudrət yollamışdılar ki, vəsilə, çün qorxurdular. Vaxtən qorxurdular mərdumin xəşmindən, nifrətindən qorxurdular. Dəyən. İşarələdiniz qəbl əz zəlzələ bir şeylər əncam verə bilər dövlət, həm dövlət olsa ki, mərdumin dər əsr rifaha nafiz eləsə. Mərdumin fikrində olar, bəli. İşarələdin öylərin morində. Ayrı rabitədə işarə eləyə bilərsən, məsələn, mən soruşdum həffarı, ya bomba atomi, həstəyini imtihan eləmək, ya sədsazi, dəryatçı urmağın qurmağı. Bunlar hamısı biləxərə, zəlzələ biləxərə bəzən İranda o cür ki, söhbətdir, hətta deyirlər, bir seri iqdamat, atomi bir şeylər və əsla, bunlar da bahis olubdur zəlzələ və əsla vardır. Vəli İran biləxərə qosəlhay zəlzələnin üstündədir, bunu bilirik kamilən. İllət əsası budur. Vəli mühümtərin şey budur ki, hükumət bu rabitədə nə inir ki, məmulən hükumət nə dənə bir iş görmür, bəlkə mərdumində qabağın alır. Və buna görə deyirik, hükumət bu cinayətin əsli müsəbbibidir və hükumət məhkumdur bu ortada. Məsələn, Hizb-i Komünist Karigəri həm ayəndə də qüdrətə yetişsə, yəni səhim olsa qüdrətdə, ya hətta qüdrətə yetişməsə bir dənə əhrimi fişar olar dövlətə ki, bəzi şeylər eləyə bilərlər, piyada eləyərlər. Nə bərnaməsi var bu cür həvadisi təbii və mərcumirin qabağını almağında? İcazə verin, mən bundan qabaq bir nüçdən də deyim bu rabitədə ki, mühümmidir zəlzələ zamanında bir istilah, düz xəbər verirlər və düz təsvir verirlər. Bu ortada həm hükumət kamilən səy eləyirdi bunu gizlədə və həm bir seri mürtəcə quruqlar səy eləyirdilər hətta o zaman ki, insanlar matəmdədilər, o zaman da hətta irticai fikirlərin qabağı aparırlar. Məsələn, nasionalistlər,
kompərəslər. Türk nasionalistləri, məsələn, başlamışdılar, belə bir təbliğat edirdilər ki, qoya hökuməti İran burada müsəbbibdir, hökuməti İran məsuldir, nə Cumhuri İslami, Faslar məsuldular. Baxın, zəlzələyə təbəsdə, o biri zəlzələdə nə qədər hökumət onlara yetişdirir, hali ki, yalan deyirlər, təbəs zəlzələsində bir iki aydan sonra bəlli oldu ki, o pətular ki, mərdum yollamışlar kömək eləyələr, bazarı bəsdilər, qaçaqdan çıxdı. Yəni, və Sipahan əli vardı. Sinəm deyən, bu da kamilən bir payadır və qədim sənin besilə söhbəti və mən dedim, müsəbbib, cinayət, hər zəlzələdə, hər hadisə təbii də qullən, hökumətlərdilər. Bəllidir, hizbi kommunist qarqəri iş üstünə gəlsə, hər nə qədər dəxalət olsa cəmiyyənin idarəsində, sazman verməyəndə, Əslitərin hədəfi bu hizbin, bizim hizbimizin, əslitərin hədəfi mərdumin rifahı, asayişi və əmniyyətidir. Xub, mərdumin rifahı və asayişi, əmniyyəti nə cür təmin ola bilər? O zaman təmin ola bilər ki, o cəmiyyənin sirvəti, imkanatı mərdumin xidmətində ola. Həmin sirvət və həmin imkanat ki, mərdum özü yaradır, mərdumin xidmətində ola. Yəni, mərdumin doğru nəmayəndələri vaqən, O insanlar ki, mərdum intixab edib gələrlər o cəmiyyənin büdcəsin, imkanatın, sirvətin, tamam imkanatın ümumən cəmiyyənin xidmətində sazıma verərlər, onlar sazıma verərlər. Yəni kimlər? Yəni o insanlar ki, intixab olublar bu işi görməyə, mərdum intixab ediblər, özləri öz cəmiyyəsinin idarə edirlər, dərnəcə özləri bilirlər bu cəmiyyənin sirvətin hangi qismətin, nə qədər qismətin, məsələn, saxtuman sazıda, ya qədim öyləri yıxıb təzə öylər düzətmək, bunların hamısında tənzim edir. Bundan mühüm, biləxərə bir cəmiyyədə, dedim zəlzələ 3 cəmbəsi var, 3 mərhələsi var, bir mərhələsi zəlzələdən sonradır. Bir düzsörəli hükumət, bir dənə məsul hükumət o qədər imkanat gərək yaradır ki, zəlzələdən sonra, hər təbii hadisədən sonra milyonlar insan ki, xanımansız olurlar, uşaqların, ailələrin, əziz insanların əldən verirlər, bu insanlara kömək ola, maddi, mənəvi kömək ola. Cami İranda, bərə misal, Vərzğanda 40 dənə imamzada var idi, bir dənə bir imarsından yox idi. Vərzğanın, nə dənə Vərzğanda, Heristə və o məntəqədə yüzlər imamzada məcid var idi, vəli 3 dənə bir imarsından yox idi. Və bəzi çox xoş şansları Təbrizə aparırdılar, əgər oraya yetirəlisəydilər. O cəmiyyədə, istəyirəm deyən bizim istədiyimiz cəmiyyədə, cəmiyyənin imkanatından görə istifadə oluna, tamam məmləkətin hər quşəsində, məxsusən o quşələrdə ki, biləxərə şəhərlərə yaxın dəyərlə, bimaristan gərək düzələ, asayişqah gərək düzələ, hətta imkanat düzələ ki, zəlzələ zamanlarında, bu cür hadisə təbii zamanlarında insanlar gedib orada pənah tuta bilələr və hər şeydən sonra, zəlzələdən sonra o insanlar ki, işlərin, əldən veriblər, beçar qalacaqlar, sirvətin imkanatlarını əldən veriblər, onlara imkan yaratmaq özü mühümdür. Ələn Vərzğan rabitəsində kim bilir nə qədər yetim uşaq vardır, haradadılar, Təbrizdədirlər, Tehrandadırlar, kim bilir nə qədər işçi, əkinci işlərin əldən, hər imkanatların əldən verdilər və ələn haradadılar, ehtiyatdadılar. Beçardılar, xiyavanlardadılar, karton xabdılar, harada yaşayırlar. Bunları heç kim bilmir. Bir insanı cəmiyyədə, biz istəyimiz cəmiyyədə görə tamam, yəni cəmiyyənin mühüm imkanatının, sirvətinin, büdcəsinin mühüm bəxşi ixtisas tapılar, ta hər cəmiyyədən belə bir hadisələrdə o insanlar ki, məhrum olurlar, o insanlar ki, sədəmə görürlər, onlara yetişək. Dəqiqən əhsləri ki, otaq fərmanda ehtimalən görsədirdilər, Zəlzələdən sonra çadırda, qışda, qarda, yağışın altında nə cür yaşayırdılar, vaqən təəssüf var və hər insanın qəlbini dərdə gətirirdi. Müslim İbrahim, çox məmnun bərnaməmizdə şirkət eləmişsiniz. İzarik ayəndə də günəsinə baxan, danışıq oçıqa. Əziz tamaşıcılar, mən İrəcə Rizayı, Arəşin Nasiri Otaq Fərmanda bu bərnaməni sizə təqdim elədik. Bərnaməyi Sədai Həmbəsdəcək. Gələn günləri sizə şadlıq arzulayırıq. Gələn günlər bizlə bərabər olur, ayrı bərnamələrindən xidmətsiz olur.